Все. Aha, indi mesajlar oradan gələcək, zritellər oradan gələcək. Assalamu aleykum. Salam. Bax, niyə? İndi gələcək, niyə gələcək? 5 dəqiqə. Да? Всякая всячина. Сергей, я тебя сейчас заблокирую. Salam Ziya, привет Balahca Dance. Salam, уже 42 görürsən, 58. Salam, salam. Necəsiz? Здравствуйте. Salam, axşamınız xeyir. İsmail, salam. Çin уже dəlxana düşübdür. Necəsiz? Ayşe 75. Salam. Привет из России. Assalamu aleykum. Здравствуйте. Salam, Cigit. Mən уже bezdim salam verməkdən. Ha, salam. Otursana. Ay, hə, ay, gəlsən bura. Ay, yığışdırıldı telefonları. Siz nə? Alo. Ramil Qasal tələbəsinə sizə salamlar. Raçkapur 2. Raçkapur kimdir? Ay, hə, gəlsən bura. Aha, bir dənə 5 dənə qaldı. Hə, salam aleykum Ramil Ali, necəsən? Yaxşıyam, siz necəsiz? Canınız, başınız canlı yazın. Olacaq, salam necəsiz? Yaxşıyıq, siz necəsiz? Hə, Həcı Kərimov. Yaxşıyıq, çox sağ olun. Vəziyyət nə təqvisi gözəl görsün, çəkilən qaldı. Aa, vurmuşdur. Ay Allah, beçan. Ahmad Sila, Sila. Всякая всячина. Bezdi, bezdir bindi. Aytaç, məndən. Salam. Aa, ora girmə də, bura gəl. Gəl ya bura. Gəlsənə. İşıqdan məsələn, gəl ya. Raçkapur kim? Raçkapur kim? Ali, solundaki oğlan daha. Сейчас Ramil будет исполнять, я буду петь для вас. Все будет ништяки. Ассаламу алейкум еще раз. А, пока мы не... Да, да. Короче, пока мы не начали, это, познакомлю, этот Руслан, это Рамиля, это я, двоюродный брат. Двоюродный брат Рамиля. Рамиля! Рамиля. Начинаем, ребята, концерт. Новая песня. На Кавказе есть гора, самая высокая, а под нею течет река, самая глубокая. Гоги, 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 гоги. Спасибо, спасибо, все было четко. Ах, kəlləm getmişdi. Вот видите, elə də vəziyyət. Hamı bu şirin lezginka stansiyosu. Canlı yayımda lezginka vəziyyəti bilinmir, onun üçün mahnı qoymaq lazımdır. Пока все неизвестно. Müəllim, yalnız Kürt bey. Bir dənə qalmışdı ki, ne vursun, 2 nəfər qalmışdı vursun. Кто хочет, чтобы лезгинку станцевали, ставьте vursun. Gücə vurur, değil mi? Orada зрители, görmüsün? Зрители 61, Hamımız, просто adamlarla danışaq da ki, Ali, дай свой номер. Мой номер везде есть. Куда хотите, можете написать. Руслан, ты тоже, Руслан, ты тоже поговори, да, с ними тоже. Ne suallar verilir. Maşallah. Bak, stansuйте. Salam aleykum. Ben almışım. Madinanı oxuyaq. Elə bilməzsən. Ребята, сейчас будет Мадина. Чистая новинка в гитаре с барабаном. Чеченка. Чеченская. Мадина, Мадина, Чемоданы. Вот мы пока что так начали. Мы не хотим сегодня танцевать. Ага. Споешь для нас на азербайджанском? Да, Любой. Heç oxuyursan? Ruslan, sən oxuyursan? Mənəm deyəsən bu qəşəng oxuyan. Bu dağlarda qar olmaz. Eyvah olmaz, dar olmaz. Bu dağlarda qar olmaz. Eyvah olmaz, dar olmaz. Bir gözəli sevmişəm, ondan gözəl yar olmaz. Baba, qara gözlər, qara gözlər, qara gözlər, qara gözlər, aldı ağlımı başımdan, səndə olan qara gözlər. Avarski oxuyaq mı? Mən oradan görürəm. Ага, у меня тоже есть. А, хорошо, так ты смотри. Али, а где находишься в Азербайджане? Belakani, o mahnı olmasa səsə qurban. Aliyə qoşusunlar bilmən, öpürəm. Sevirəm, Said Magomedov Dagistanı. Ha, toy boyla sən elə balakən. Nə? Sual cavab da. Said Magomedov город какой? Biraz da sana demişler. Ha. Ramil Şumlo nədir? Ha, Ramil Şumlo. Шумно. Кстати, понравился сегодняшний наш красивый добрый лайк? Çok güzel olmuş. Megapiksel nasıl? 10 megapiksel zaten televizyonda megapiksel var. Я понял, люди, чеченцы есть? Да, есть. Вот один сидит, ногч. Digdu. А, да. Ramil süpersən, sizi çox sevirəm. Biz də sizi sevirik, hər şeyə sahib. Сколько лет? 23, 25, 23, 23. Tovuzda niyə oxumadın? İmkan verdilər ki, oxuyaq. Keyfiniz yaxşıdır. 25, ağzımı açdım. Onlar 25. O 25, sən 25 deyil. Ay, yaşı. Kürdəmirə gəldim. Kürdəmirə gəlmək üçün adam başı 100 manatdır toyda. Salam. Что? Nurlan Rasul. А, bilirsən o mahnını? Ах, девушка, если ты, Нурлан, еще одно плохое слово напишешь, я тебя заблокирую. Я 500 тысяч раз сказал, в моем трансляции никто не должен говорить плохие слова. Сюда делайте серьгу себе. Я, поняли? Еще раз одно плохое слово. Нурлан, удали, а то я тебя заблокирую, то, что ты написал. Все, ребята, сейчас будет песня iPhone. Про iPhone. Айбанаторе, вот это есть, это гамидовские темы. Ramil, o dəfədə ayandaydınız, nə yaxşı gəlmişdiniz Tovuza. Çağırmışlar, yaxşı ki bizi qonaqlı elədilər, sağ olsunlar. Hə, oradan da bizi Şəkidə qonaq elədilər. Görürsünüz biz necə çox istəyirik. Siz də çox istəyin. Hə. Neyse, hələ var. Ramil, neçə yaşın var? 24 olacaq. Sentyabr 14-ə dağılacaq dünya. Neyse, Rizvan İduyev. O tərtəmiz gülürsünüz. At kimi. Ramil, Ağdaşa da gəl. Yaxşı, Ramil Trakasavits. Spasiba. Alandar. Mahnı gedir. Sizləri çox istəyirəm. 25 gəlmişsiniz. Sağ ol Faris. Hardasız siz az rusca danışın. Gəncəyə gəlirsiniz. Ha, gəlirik, sabah çıxırıq. Gəncəyə toya çağırdı, adam başı 100-dür. Piti oldu Şəkidə, hə. Piti yeməmişik. Biz yaxşı dönər yemişik. Oy, dara, tormozili, как чёлка не плачет. Nurlan, со скоростью света валяй отсюда, пока я плохой слова тебе не сказал. Сейчас мы тебя красиво заблокируем, ты вообще больше не зайдешь сюда. Тварь такой, на него смотрите. Еще плохое слово говорит, еще... Ramil, bürcün nədir? Deva. Deva bürcüdür. Давайте споем долю. Uzbekistan'da az solam olayım. Toya gəlmişdiniz, bəli. Ramil, səni çox istəyirəm, Gülə. Sağ ol Gülə, Gülə. Mən də çox istəyirəm. Lənkərana çağırmaq üçün o biraz bahalı olacaq. 120 manat olacaq. Yaxşıyam, yaxşı. Əsəbləşmə. Bir də mən orada pis söz görsəm, çişləyəcəm sizi. Bax, mən demişim. Ay ki deyirəm. Mən 700 dəfə demişəm ki, söz söyməyin. Qaqa, Şəkiyə gəlmişdiniz, 3 dəfə görüşsüz onların arasında mən də var idim. Ali nömrəmi aldı, sabah zəng edim. Ha, apara bilərsiniz, amma zəng eləmədiniz. Çünki Murad, biz toya getdik, toydan rayona getdik, ona görə əmələ gəlmədim. Sıqıra, şəs sıqıra. Harasına gəlirsə Gəncənin, gəlmiq getdik də elə, Pabratskidə. Lap yaxşı, həmişə toylar xoşuna gəlsin. Mən nə bürcüyəm, mən şirlə qızım qaçışıram. Maga, где что его нет. Maga, Baku, on уже этот. Baxışlarım. Fox, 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 Fox. Ha, gəl də hayvanat on gedək də. Gəlsənə. Bax, девушка. Niyə? Oya. Eləyə bilərsən bunu. Короче, мы сейчас с вами пообщаемся, пока они в магазин сходят. Ах, девушка родная, зачем меня не любить? Куплю тебе машину, пешком ходить не будешь. Hayvanat tarihe, Gəl usta, biraz cəmaatla danışaq. Siz gəlin. Gypsy King'də nəsə var? Hə, var. Gypsy King'də Gypsy yox, Gypsy. Ramil məni al. Gəl biraz yaxınlaşaq. Çox elçin sən birini mən oxuyum, birini sən oxursan. Yaxşı mı? Ha, yeter. Ramil neçə yaşı var? Ramilin var 23 yaşı. İndi sən oxu. Yox, elə oxuma altdakilərdən, təzə gələnlərdən. Алишка, ты просто красавчик, да хранит тебя Аллах. Диля, спасибо большое. Знаешь, какие читаю? Ramil neçə yaşı var? Прочитали. Ramil 25 yaşı, 24 yaşı olacaq. Olacaq, sentyabrın 14-ü. Sonra mənə Zaklarda, Ramilin kanalı oldu. Yoxdur, Ramilin YouTube'da kanalı yoxdur şəxsən. Doludur, 700 dənə. Çox. Bəyəndiniz mi tozu? İnşallah bəyəndik, amma toyun axırında bir problem oldu, xoşuma gəlmədi. Hə. Tovuz özü gözəldir, amma bəzi şeylər, nüanslar var. Kısaca, elə o işarənin mənasını bilmək istərdim. Bu da deməkdir ki, yəni, Voq yedində, yəni çox sağ ol, Allah razı olsun ki, bir şey. Çox aşiqəm sənə. Ölürlər onları, ölürlər. Черные глаза сможешь спеть? Kömək eləsin onu. Черные глаза, да, споем, споем. Сейчас, через минуту уже. У нас все новое завтра, супер восход, видео будет четкое такое, сочное. Gələcəkdə bir də mağazda getdilər. Ребята, вы лучше, спасибо большое. Nə olmuşdu ki, məndə Tovuzda yenə gələrsə Tovuzda. Valla toya çağırsalar gələcəyim. Bizə yer qalmağa, yer təşkil eləsinlər gələcəyim. Bizə hər bir şəraiti düzəltmişdilər. Prosta axırda biraz neto söhbətlər oldu, nəysə. Nə olar, Ağdaşa gəlsin Ramil. Nə olar deyəndə o gəlməyinə gələr, siz gələ təşkil eləyəsiniz. O işləri. Mən menecerə mən əlaqə saxlayam. Vaxt təyin edin. Bəli, çox sağ ol, Allah razı olsun. Ramil getdi mağazda gələcək. Ali, ты чё от меня историю скрыл? Hamzat, хватит. Xərciniz ən çox nəyə çıxır? Yola, yeməyə, qalmağa. Toyda nə oldu ki, brat? Mən də orada oldum, amma siz qəşəng qəşəng qarşıladılar. Bəs yola salanda necə idi? Fariz? Niyə, мы не хотим об этом говорить, olsun. Bəli. Gəncəyə gəlmir. Я тебя люблю, Ali Çiçenko Çiçen. Спасибо большое. Гордимся, спасибо. Salamlar, mən də Zaqatalıyam. Ayan, привет. Oğuza gələsiniz. Oğuza bizi çağırmayıblar. Yəni, yol Çağıram. Gələk. Ümumiyyətlə, kim öz xeyir işində, şad işində az görmək istəyirsə, zəhmət olmasa mənimlə saxlasın. Mən hər bir şeyi ilə səbəblər təşkil edək, kifayət edək. Yenə gələrsin ki, ilk dəfə oldu Tovuzda. Bəli, mən ilk dəfə oldum, Gəncədə də ilk dəfə oldum. İkiniz də yaraşıqlısınız canım. Pəri, çox sağ ol canım. Я твой трансляцию в Инстаграм не вижу. Не надо видеть, не хочу. Салам алейкум с Франции. О, je t'aime, je vous aime. Comment ça va? Je vais bien. Aleyküm. Vay aleyküm. Gəncəyə gəlmir toyun onda özüm. Nə demiş? Ay Fəridə Hüseynli, başa düşmədim valla. İnşallah toyuma sizi çağıracağım, dağıdarsınız meydan. Baş, Fedim, Fedim. Ali qaqaş, Nijni Novgorodda olmuşsan, yox. Xamzada cavab verməsəm də olmaz ki, xarab edir. İnşallah toyuma sizi çağıracağım. O yox, aşağıdakı Pəri nə yazıb da onu? Çox ələzi qoymuşsunuz, mən də istəyirəm. Əgər öyrənmək istəyirəm, qədər xüsusilə buyurun, altı təşkil edirəm. Yaxşı gələcəkdə. Şəxsına çörnə глаза. Çox Зажигай. Зажигаем, ребята. Белый снег сияет светом, черные глаза. Не пошло сейчас, пусть читает из этого. Все, уже потом прочитаем и сейчас попросили, что Белый снег сияет цветом, черные глаза. Осень повернется летом, черные глаза. Околдован я тобою, черные глаза. Ослепили меня глазки, черные глаза, черные глаза. Вспоминаю, умираю, черные глаза. Я только о тебе мечтаю, черные глаза. Самые прекрасные черные глаза, черные глаза, черные глаза. Ой, моя голубка, безумно я влюблен. Тебе моя голубка, ты мой счастливый сон. Ой, моя голубка, нежный ангел мой. Тебе моя голубка, чую я сам не свой. Красава! Красава ты! Вот, пришел! Я на свете для тебя живу, одной тобою дорожу. И Честно, я одну тебя люблю. Стой, ну подожди меня, постой, и будь уверена, я твой. Жаным, нам будет хорошо с тобой. Ой-ой, моя голубка, безумно я влюблен. Тебе, моя голубка, ничего я сам не свой. Оба. Красава. Спасибо, спасибо, спасибо. Aleyküm salam. Красавец. Да. А, короче, вот такие вот дела. Aa, karnım daralmışmış, tükenmiştim. Сайда, ты что, не видишь, что ли? Браво, спасибо, спасибо. Вот, вот Рамиль здесь. Да, он не знает, что там творит. Tvarit. Творит. Ya şokolat ne zaman? Ramil aga çok kırdı. Tamam. Zaktalar gelip oynamadı hiç. Vallahi kimi kırdık, o sen kim koydu? Yani bir söz sor sizden. Ben eve gelin ders keçirsin. Can, ölərəm elə. Kimi dedin indi? Seni çok aşığım, çok seviyorum. Alacaq səni. Biraz da bəht etsən. Osmanlı Güllə. Gəldi, bütün Sastan burada bir dənə bir nəfər yoxdur, o da artist. Dizol. Zor. Karvalles çiçeğe спасибо, спасибо. Kökelme, Ali'ye bak maşallah. Ay saç dedi, saç. Onu sevdi. Əli kimi belə bədənim olmağındansa, belə bədənim, çiynim olub, qarnım olsa yaxşı. Ramil ürək səni, səni aşk, romantika. Aşk, romantika yazan suallar çok güzel. Aa Elçin geldi, aa. Aa Elçin, hop Elçin тоже здесь. Kızlar bu Ramil'de ne görmüşsünüz? Alim daha səmimi biliyorsun. Oy. Oy, oy. Düzdür, Əli səmimidir. Mən isə çox adamı yaxın. Mən ondan da səmimiyəm. Yox, mən adamı yaxın deyiləm. Uşaqlar, mən danışmağı sevən Ben insanım. herkesin üstündeyim. Ramil qaqa hər gün videolarına baxıb öyrənirəm. Halal olsun. Halal olsun sənə. 700 dəfə halal olsun. Ramil İsmailliyə gəlin də. Ay uşaqlar, sizə bir şey demək istəyirəm. Rебята, Biz Vine'a keçmişik. Vine məsələsi necə xoşunuza gəlir? hə, düz deyir. Var məsələsi necə baxırsınız? Siniz. Samarqanda gəlin şarq tarafı Kutmoğda. Ha, bu nə demişdim? Kutmoğda. Ramil istəyən nə? Ramil oynamaq çətin olacaq kökəlsən. Deyirəm ki, xoşum gəlir və bilirəm sən də fəaliyyət falan. Ay uşaqlar, gəlsəniz mən sizə bir şey deyim. Gəlsəniz. Ребята, я скажу на русском, на Azərbaycan. Azərbaycan dilində rusca deyəcəm. Siz bizə qayıdıb deyirsiniz ki, ay uşaqlar, bax mən sizə lichno mən danışacağam bu söhbəti. Siz bizə qayıdıb deyirsiniz ki, gəlin. Ay insanlar, gəlmək bu necə başa salmaq istəyirəm? Gəlmək sözünün altında nə gizlənir? Biz zart deyib belə gələ bilmərik də, başa düşürsünüz? Yəni söhbət odur ki, zart deyib biz gələ bilmərik. Dayansanıza söz deyirəm. Zart deyib, çünki siz bizi toya çağırmalısınız ki. Elə, yoxsa belə part deyib elə gəlmək olmur. Hamı elə belə danışır, elə gülürsə. Vayna baxdım amma всё. Yəni mən başa düşdüm, boş yerə deməyin, gəlirik. Ребята, пожалуйста, те, которые нас следят, просто не пишите вот это слово «приходите». Если вы так хотите нас видеть, вы не должны говорить слово «приходите». Мы вас приглашаем, платим за все, чтобы вы были здесь, танцевали, сделали вашу свадьбу ярким и четким. Муа! Все, продолжаем. Ha, yaxında daha yaraşıqlısın, Ali, çox sağ ol. Kürdəmir bir nömrəli məktəbdə fanatların çoxdur. Oy Allah, gedir Kürdəmir. Bir də Ramil cavab versin bu sualını. Niyə sən gəlib Zaqatalda oynamadın? Çox fanatın gözləyirsən. Hansı toya? Hansı toyda? Hansı toyda? Kim çağırıb ki toya? Ay çox güldüm ya, Ramil kalk. 2 dakika bir şey. Normalde sayıda tuttuk ha. Necə? O da xəs etmək olmaz axı. Ve aleyküm selam. Züleyxa, spasiba большое, sağ ol. Düzdür, Ali, salam Elçin, salam Gül. Ramil yaxın demək neydən istərsin? Nə? Nə danışsan? Elçin niyə heç danışmır? Ramil səndən yox desən bir dənəsi Allah saxlasın səni Osmanlı gülə. Sağ ol ay Gül. Alnından 700 dəfə maç. Salam aleyküm. Elçin nə olub sənə danış da səsin gəlir. Danışdı da bir. Amma mənə gözləyirsən. Niye gəlsiz ay cəmaat? Спасибо, что стал. Время найду еще отдельно 40 минут. Спасибо, Ayka, спасибо. Mən və rəfiqələrim ölürük səndən ötürü, Ramil. Eşidirsən? Bu canlı bir ləzzət oynayın. Yo, yo, yo. Gün o gün deyil, hər şey. Sonra bütün oynadığım rəqsləri bilirəm. Молодец. Toy deyil, Instagramda yazmışdı. Kozakatalar hamı elə bildik gəlib oynayacaq. Hə. Mən harasa gedirəmsə deməli oynamalıyam. Mən həyatımı oynamalıyam. Vay. Vay çəkildi. Ya vayın da. Vay çəkildi. Sənin tərəfindəyim deyə Ali çağıran xərcinizi ödəməli. Sənin tərəfindəyim də Ali çağıran xərcinizi ödəməli. Konyaşda, daha o uşaq söhbət deyil axı. Qəşəng mahnı oxuya bilərsiniz. Hamı bir yerdəmi? Nə oxumaq olar? Hamı mıxlayan olsaydı Amsterdamda. Qəşəng az bir dənə Dolanı oxuyar. Dola gedər uşaqlar. Dedim anama alma bu gəlini. Gedər, gedər. Amma hamı oxuyacaq. Tuşes karayı Turpe, Şemzigan, Damala, gəlsin bu. Dayan da bir dayan xotla. Ribata, uşaqlar, indi gürcü mahnısı gəlir. Все будут петь, hamı oxuyacaq, oxumaya dili qurmasın. Mən başlayacağım. Tuşes. Tuşes. Tuşes, haraysa turpe. Tuşes, haraysa turpe. Ensuretine damgala, arvici şebi tualebi, şemse gadoni damgala, aravici şebi tualebi, damşe bakvala, bakvala, keda horbe badana gasiya, şemse gadoni bagala, arvici şebi tualebi, damşe bakvala, bakvala, Queda forte para Garcia, Aravitsi, şeri tualebi, şeri bakvara, bakvara, Queda forte para Garcia, Dari duri. Dari duri yox. Azərbaycan mahnı oxuyaq da. Ali Osmanova gelip baxabilirlər ha. Ha. Azərbaycanski bir dənə gəlsin mahnı, gəlsin. Mən özüm istədim. Təşəkkürlər. Çox sağ ol. İyi ki varsın. Gözlerim her akşam aktarır seni. Yüreğim yollardan kayıp eve. Sesi dalgalarda tanımır beni. Neyleyim yüreğim hiç yatmır eve. Ayız geldi, uçtu gitti kuşlar. Sen de gittin, bak yağdı yağışlar. Ребята, у меня проблема с гитарой, пожалуйста. Простите меня за 5 секунд. Bir dəqiqə gözləyin, zəhmət olmasa. Yo, yo, səsi kökləmək lazımdır. Bir dəqiqə, uşaqlar, səsinizi çıxartmayın. Səsinizi çıxartmayın. Sən uşaqlar, hazırdır? Nə mahnısı gəlsin? Rusça oxuyaq mı? Nə mahnısı oxuyaq uşaqlar? Bir dənə oxuyaq, bir dənə oxuyaq. Seçin, bir. Dola. Ha, o, düzdür. Bilirsən o mahnını? Getdi, onu oxuyaq. Bunu da çıxartsan canım. Xatına dəyməsin də. Кстати, Elçin мне хороший типочку подарил. Это моя доля. Да. Я сижу и смотрю в небо с чужого окна и не вижу ни одной мне знакомой звезды. Я ходил по всем дорогам и туда, и сюда, но не мог разглядеть свои следы. Если есть в кармане пачка сигарет, значит все не так уж плохо на сегодняшний день. И билет на самолет, что оставляя земле лишь тень. Ла-ла-ла-ла-ла-ла. Dagestan давай, Dagestan давай, Dagestan давай. Özüm çal, özüm yani yapmışım. Ha. Dola, dola, dola. Dola, dola gelsin, dola. Hansı Azərbaycan? Dola var aslında. Azərbaycanca da. Dedim anama alma bu gelini. Sen bilirsen bu ölmüşü dilini. Aldım onu bəxtim oldu qara. Bax belədir bizim bu ellərə. Bak belədir bizim bu ellərə. Tişir ödün bu da tişir. Новый на крыше. Голова, голубка обнимает и тихонько долю напевает. Голова, голубка обнимает и тихонько долю напевает. Dalga gelsin. Я Тбилиси воровал немало, а потом и заложили гады. А теперь пишу, родная, Cana cana, вот какая доля воровская. Красавчик! Sağ ol, çox sağ ol, gitara, sağ ol. Hə. Hə, do you want love, what do you want? Ramil большой salam. Что? O ne danışdı? Do you want? Что do you want? Do you want? Ha? I love Do you want? Do you want? McGregor yoxsa Mayweather? Həyata ağlattı məni, yenə gülmək istədim. Unudub dərdi qəmi, sənə gəlmək. Rəşad da yanımda. Qaraçı, canlı yayım çox super keçir, vəziyyət yaxşıdır, kayfdayıq. Yaxşı yadıma düşdü. İndi sizi toya çağırsaq, Saqib dur. Yəni necə deyim, necə gələrsiz? Bəli, gizli deyilsə mənim üçün bütün cavab önəmlidir. Balam, baxır hara çağırırsan. Bakıdadsa, əgər kostyumda istəyirsənsə, Bakıdadsa 300-dür. Qıraq rayonlara gediriksə, neçə rəqqas istəyirsə, adam başı 100 manatdır. Aldınız bu cavabı, öpürəm, aldığında 700 lira. Maç park. Ali çox pozitiv. Ay, söyləmə dedim də sağ ol. Nə dedim? Nə dedim? Nə dedim? Ha. Çox pozitivsən, həmişə belə davam. Həyat ağlatdı məni, yenə gülmək istədim. Unudub dərdi qəmi, sənə gəlmək istədim. Hə, yat ağlatdı məni, sənə nə istədim, sənə. Ay uşaqlar, davayçı nə buraxaq? Bir dənə təzə tema var. Freestyle buraxacaq bu dəqiqə, freestyle. Ha, eşidirsən, həyat ağlatma oxuyur ha. Deyir ki, bax, həyat ağlat göstər. Hadi. Həyat ağlatdı məni. İyi, bunu kimi çalmırsan. Hə. Deyir ki, sənə gəlmək istədim. Hə, yataq ağlatdı məni başladı. İkinci kupletdə oxuyursan. Hə, eləyərsən başlayır. Uşaqlar, hə eləyən kim başlayır? Hə, Birinci kupletdə yox, ikincidə çalırsın. Elə gedir. Həyat ağlatdı məni, yenə gülmək istədim. Unudub dərdi qəmi, sənə gəlmək istədim. Hə, yataq ağlatdı məni, hə, sən çağırdı elədin. Həyat ağlatdı məni, belə keçsə gedəmirsən, mahnı ilə getdi. Həyat ağlatdı məni. Həyat ağlatdı məni, yenə gülmək istədim. Unudub dərdi qəmi, sənə gəlmək istədim. Bəlkə oxu. Hə, yataq ağlatdı məni. Nəsə. Vah sənə axmağına eləyim. Xeyr, başı deyirəm, bala deyiləm, ey Zakatala. Ay, olsun da mən nə bilim. Ramil, sən danış. Quşlayır da, bizi bağışlayır. Aferin. Ali, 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 Ali. Xahiş edirəm, mənim mahnımı oxuyun. Rəşad İlqaroğlu üçün. Amına amına qoyaq. Ay. Ay. Gətəcə də var, da var məsələ. Demə. Mən şöyle şeydim o. Allah. Bir amcamı çağırdılar. Ha, bir də mahnı desən soçdur. Soçdur mahnı de. Onu bilmiyorum. Bəlkə такие девушки, как звезды. Миллионы, миллионы, миллионы алых роз. Закрой, закрой, видишь ты. Просим себя превратить цветы. Миллионы, миллионы, миллионы алых роз. Из окна, из окна, из окна видишь ты. То люблю, то люблю, то люблю, ты всерьез. Свою жизнь из себя превратить в цветы. Əlişi sənə zərrəsi gedir, bax. Abi kim də? Salam. Ali 2. Ay, Əlidir də xıya. Ali kimdir? Ay o Tarkov'u dağdan olan yoxdur neyse kadını. Xarici mahnılardan. Yox. Ay, ay, o nə? Hansı? Dans edəqin məşhur insanlardan. Abi, qoy da Allah'ın olsun. Harda? Maşına da mahnıları kaçmışdı ya. Oo, uzun saç anlatır dəyişirim ha. Oo. Oo. Ay sən nə? Ay həqiqi sənsən bu. Ay saçlar uzun idi. Əli Allah haqqı sənin videolara baxır, səni tanımır. Bax sən özünə. Vay. Allah'ın olsun. Mən oynayır. Ay bildim. Ay yox e. Sən rahat söv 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 gəldi. Əskər Əliyevə oxşayırsan qardaş. Bir asker Əliyevə oxşamısan. Ha, Əli. Eldar. Ay Eldar. Sən bir də o duxun çatır mənə liçkada yazdı o sözü. Rədd ola burdan bir də səni görməyim. Tərbiyəsiz. Bu dəqiqə ora nəyi silir? İt deyəsiyəm alsat kimindir. Nə oldu? Əli ilə danışıb gəlirəm. Nə ya? Bax, oya. Oxşurdu. Ha, gəlin biraz söhbət eləyək. Bax, bu niyə belə göstərir? Yəni də bu belə göstərməməlidir axı. Bu belə göstərməlidir, bax, belə. Forza Qarabağ, Ramil, Ramil, what do you want? Şöyle. Nə danışılır? Ay, yavaş etdim. Hə. Bir dənə monitor arxasında şirə dönürlər də. Hə də, hə, mazki, mazqazı. Ali, qoxdum, qaqa dönür, donur. Hə, heç canınız sağ olsun. Azsa qrupu ürəksiz, çox sağ olun. Mən Papatya. Kim Papatya? Ha. Çox sağ ol, çox sağ ol Papatya, çox sağ ol. Biz hapı saat Instagrama girib o işlərlə məşğul ola bilmərəm. $8 milyon baxışa görə sizi təbrik edirəm, Allah olsun. Romantika, spasibo. Çox sağ olun. Chelsea Qarabağ. Вы можете сказать, где находитесь? Белокан. Azərbaycan Belakan. Город Belakan. Город Belakan. Harada qalırsınız? Bilmək var. Əlbəttə demişdir, Ali Vnublo mahnısı zəhərlən gəl. Vallah mahnı tapmayıb onu bastım. Xiyar, gözlə söhbət eləm, dayan da. Kimə deyirsən, necə? Qapını bağla da. Demədim, söz söymə. How? Tallar, salam aleykum. Əli, sən mən edib da. Səssizlik, Əli. Tanıyırıq, tanıyırıq. Bakılısız hamınız. Yox, valla kəndi. İbarəsi sən mən edib. Əli, söhbəti sənlə, sənlə. Əli, Əlinə, özünə yarab etməyirlər. Sənə deyirəm ki, söhbətin sənlə. Maska etsən, qapı bağlasan bu səs. Aa, bu səs var, sənlə sənlə. Səhərə kimi böyür. Elə bir meyxana oxuyur orada. Necə kimi? По-русски можно, я вас не понимаю. Конечно, можно. Что хотите, то и спрашивайте. Sənəm Qasımova. Sənəm, sənəm, salam. Solundakıyla oynayanda ürəklə oynasın, fonda qalmasın. Oy Allah. Harada qalmışam? Nikon tanıyırsınız? Bəli, bəli, tanıyıram. Ali, nə vaxt gəlib, Zaqatalda gəlib oynayasınız? Oynamışıq da Zaqatalda videomuz var da bizim də 700 lira. Ramilin səsinə baxın. Nə işlə məşğulsunuz? Heç də kayf eləyər sənin açılmış. İşləyirik, videolar çəkin. Elçin hansı bürcdür dəhşət dərəcədə sakin. Elçin bürcü nədir? Nədir bürcü? Burada nədir uşaqlar? Qoç. Qoçdur. Ramil, какие у вас глаза чёткие. Bir dəfə mi? Bakıda yaşayırsınız. Yo, yo, Balakəndə yaşayır hələ ki. Что не слышно Эльчина? Эльчин вот стоит и смотрит на трансляцию, пока езжи, езжи, говорит. Yo, yo, onluq deyil. Onu так тихо сидит. Доля çala bilərsin. Bayaqdan da доля çalırdıq. Belə bir də translasiya bir də baxarsınız. Пожалуйста, посмотри мой клип на YouTube. Я Ha, təbiətin belə də axı. Yeteneksiz Türkiye'de Yeni yeri sürü- Ya, onun özünə təbiət mi saxlasın belə? Nə deyir? Ona kim dedi? Mən, bizim, mən, mən. Səndə heç nə yoxdur. Səndə dərəcəni çox bilirsən. Məncə mahnı oxuyur, söhbət edir. Can can, vat vat. Hakemlər mərd olur. Bəli. Dəhşət div olur. Bəli. Düz olur. Təşəkkür. Aa, mən Əliyə hərəkət də edə bilərəm, поддержка da edə bilərəm. Ona heç kəs onu pul verir. Nəsə pis, pisə nəsə yola bilər. Bayağı. Mən Əliyə hərəkət də edə bilərəm. Əli də mənə поддержка edir, mən də Əliyə поддержка edirəm. Çünki uşaqda belə bir şey deyil. Sən girib çıxır. Aya. Amma səndən söhbət edəcəm. Ay, demədim ki, şey istəyirsən. Canlı yayına camaat baxır. Ay, ha, hər gün gedəsiyik. Madina не успели пока. Мадина успели, вы не успели. Madina успели, вы не успели. Ramil əsəbi, əsəbdir də başdan ayağa. Ramil heç danışmır, sönüb, anlatır. Səfərdə Araklar özünü qonaq olur. Сколько просили. Шах, мы спели, ты не услышал. Чеченские песни, пожалуйста. Сейчас Эльчин споет. Вот это. Деги безам, аида. Сейчас он это споет. Ali Ramilə hardan tapışmısınız? 11 ildir sifətini görürəm də, neyniyim? Hə, yeteneksizsiniz, getmişdiniz. Ha, getmişdiniz. Ramil nə oldu? Söyüş, söyüşə keçdi. Yapsız, mən də söyəcəm, indi ona səs ömürlük kəsiləcək. Чё вы все зацепились на Рамиля? Оставьте его в покое. Да. Да, он чуть-чуть перебухнул. Али, пожалуйста, посмотри по мой клип, я его вчера выпустил. Сейчас я не могу, да, пш, я сейчас пш, пш, не могу это, пш, пш. Ali, sənə həmişə heyecanlı olursan. Vallahi heyecanlı zat deyil, belə-belə temalar belə. Gəbər adlı mahnı var, Tuan oxuyub. Salam, Gəbər? Gəbər ya. Кто это Gəbər? Не оставим. Hava Azərbaycanda necədir? Aya, super, ay, səni sən babratki. Elçin fanatıdır, sənə salam var, səni çox istəyirmiş bunlar da. Bunlar da ondan. Nə ya? Mən də öpürəm. Матч. Привет, можешь танцевать сейчас? Нет, мы сегодня общаемся. Qarabağ FK. Futbol verdim ama. Salam aleyküm. Salam, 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 salam aleyküm. Gördün mü? Rus dilini yaxşı bilirsiniz. Şəhla, valla суперски я знаю. Приветик, Алишка, как дела? У меня все отлично, у тебя как, Руслан? Ramil SNS səhifə var, takipçisi azdır, o da hamısında biznesin səhifəsidir. Yo, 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 Ramil altdan xət, Qasanov altdan xət, o bir original oldu. Neçə yaşınız var, göstərməyin. 24 yaşım oldu, 23 avqust. Yetersiz siz olmuşsunuz. Amma yetersiz də olan bunlar da var. Bir dənə qara geyinən sarıçkadakı oğlan, Stokama stoka baxışlar. Oo, Elçin var. Biz də telefonda kayfdadır. Hə. Ali siz nəslə gələndə sizi görmüşdüm. Mənim də YouTube-da rəsmi videoma hekayə 519 metrə gəlmişdim. Sizlə oynamaq istəyirəm. İnşallah, inşallah həll eləyərik. Düz deyirlər, Ali, sən danışanda qorxuram, elə bilirəm, əsəblərsə daşı komment yazanda reaksiya çox artıq əsik. Eşkinə baxarıq sən. Ramilə nə olub? Kayfdadır. Balkan eşkin. Balakəndən, Balakəndən. Eşkin, hansı eşkin? Dibirov hansı eşkin? Что такая грустная обстановка? Ну, у них грустно, у меня пока въезжу. Али, в Москву где-то, дай бог, дай бог, haralısınız? Balakəndə. Блин, я не Руслан, я Амалия уже в котором. Ay Ruslan. Ramil, biraz da əsəbi əsəbləşdirir, söyüşür. Ali, я когда сможешь посмотреть? Уже çatdım. Çox. Да, что тебе столько нет, откуда? У меня в сердце крови. Hansısa universiteti bitirmişsiniz. Bəli, bir institut tutarsan, ikinci institut tutar inşallah. Ha, Elçin Gürcüstanda institut tutarır, Ramil Gürcüstanda yaxşı ki, bariyə tutarır, dəqiq tutarır. Hə, Ruslan da maşallah Ukraynada institut tutarır. Yəni hərə bir yerə yəni çalışıb qurtarıb, amma bir nəfər yaxşı ki, Kamazla çəkir. Ramil bala gəl. Ramil rədiosu tanıyıram, fikir verməsə öz taxıllar çoxdur. Baxılır 700-ə. Hər dəfə sizin rəqsinizə baxanda tükümüz biz olur rəqs. Mən mi 4 dənə bilmirəm Ayka. Salamlar Ramil süper oyuncu çox. Elçin süper. O Elçin Lətifə Cəməliyevin ha. А ты сейчас такой спокойный, обычно не успеваешь отвечать. Ну, потому что у меня рядом друзья, пока вижу. Rami, səndən xahiş edirəm, mənə salam söylə, Osmanlı Gülə. Gülə salam de bir dənə bu kayf eləsin. Desene? Gülə salam. Hə, biraz ciddi getdi, amma kayf getmədi. Rami, səndən xahiş edirəm, Ləzginka özünüz öyrənmisiniz, yoxsa müəlliminiz olub? Samouçka olaraq da yəni, Babradski. Elçin çox səssiz qalmışım. Elçin baxır obstanovkaya, görür vəziyyət kim öskürür, kim askırır. Eşq olsun Çeçenlere, езжи. Сколько лет? Ногче. Ногче, ногче, лоза. Хорошо. Лежишь. Лежишь. Что? Şehir merkezi. Не понял, как ты хорошо лежишь. Где лежу? Здесь, что ли? Ratsana давайте донат. А ne ararsan sen? Ay yığışdı sən. Ay eləmə. Ay ay ay. Rədd ola burada. Də də də. Ay nə tər oldu? Ay kiriz. Qurban olacağam aslında. Başından əyilmiş kimi salam oldu. Əyilmiş kim? Nə? Qanmadım işte. Elçin Gültən Pasayeva. Paşayev olmalı. Elçin yazdı. Görürsən Paşayeva səndən ötürü ölür. Sana gəlmək istəyir. Ramazan qaqa gözəl rəqsim var. Barmağımı yuxarı qaldıranda o qəşəng hərəkət xoşuma gəlir. Görürsən belə. Niko ilə Vayl keçərsiniz. Nə? Keçərsiniz. Keçərsiniz. Biz istəyirəm. Ay, uca ora çatdırmır. Ora ora. Ramiz səni çox istəyirəm. Çox istəyirəm. Ayten Hüseyin'i görürsən. Ramiz, Ramiz. Ali, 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 Çeçen, Çeçen. Bəli, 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 bəli. Başdan eğilmiş kimi yəni. Salam. Ramil qaqa hamımıza salam. 700 dəfə salam. Qızlar da Ramil üçün ölür. Yaxşı elə qoy ölsün. Oy da status, yeşil. Neyinirdiniz bu? Kayf elirdik sənin axşama kimi, dayanmadan. Həqiqi deyirəm. Ya Allah, o yox, yavrusun. Ramil səni sevirəm. Fatimə Füsöv, Fatimə Füsöv. Toy var axşam. Adamı da gəl. Aytən. Elə soçludur da. Aytən. Ay, sənin soçluğuna gülüm. Elə deməzlər. Aytən! Servilat kalbasası, o nəysə. İsmiş moy manikür. Ramildə Balakəndə yaşayır, yoxsa qonaqdır. Uca qonaq gəlibdir. Ramil bizə qonaq gəlibdir. Video. Ay, снимем, пригласите, снимем. Почему нет доната? Доната kimdir? Bilirəm, bilirsiniz ya da bilmirsiniz. Ən çox fanları Zakatalda bir Zakatal ürəkdən salam deyim. Zakatalya, assalamu aleykum, zdravstvuyte. Üzr istərəm, Ali, mən də kiçiksiz və evliyəm. Sadəcə yirdiyim övladım var, qanı daşıyırdı. Nəyə? Nə gəldi? Allah qanmadı. Eləmə? Aya, sana söz dedim. Ha. Хорошо лежишь, лежишь, Ягор. Ягор nədir? Лежишь, Ягор. Ramil qaqa, sən qəşəng rəqs edirsən, xoşum. Çölə çıx da. Çölə çıx. Çölə, qapıdan çölə çıx. Ürəyim sən mənim adımı dedi. Dedi də da. Balakən, Balakən, Balakən. Gözlü telefon da açıq gəldi. Telefon da açıq. Balakən. Ha, kayf eləməyə gəlmişəm. Я хочу с вами станцевать. Можно? Ay, milyard faiz можно. Amma Ramil salam demir. Ramil nəsə bir çöküb aşağı, bir hava qaldıran var. Bu da uşaq. Сейчас он по телефону разговаривает. Nəsə Ramilin kefi yoxdur. Qaldırın da kefini, niyə qaldırmırsan qət? Gəlin Ramil olur. Bir dənə kef qaldıran getdi, Abratski. Maddi vurması. Ay, Elçinlə qaldıramsa dağılıb tökəsik abralara. Balakənli, üçümüz də Balakənli. Bir də bir falan. Gördünüz mü? Bak. Kim de bakıyor? Tamam. Mıncıdıram da, elə olasın. Elçinin xətirə dəyən var mı? Abra baxsa, qoyaram, ora bax. O deyə o arada bir quşlayır orada. Ptiçka buraxır ağzında. Hop eləyib. Nikon toyuna getmişdi, Ramil oradaydı. Mən getməmişəm, mən Macaristandaydım. Dedim, Elçini lübit edirəm, deyirəm ki, övladımı itirmişəm, o da avar qanı daşırdı, ona görə siz də təsəlli tapın. Lətifə, super. Ramilin bacısı qardaşı var, balaca qardaşı var, balaca qardaşı. Yanında olan pota kimi. Salam olsun N1 rəqqaslara. O kimdir? Number one rəqqas. Ooo, yeji. Ramil qaqa gözəl rəqs Instagramda Sabuçinski. Sabuçinski ya. Bunu döşürlər. Nə dildə danışırsan, ey sən hələ? Mən öz dilim vardı, mən Abratski dilim var. Amma Samet Kuda. Ramilə bir sualım var. Ha? Ha? Kimdir? Necə siz sevimli insanlar, sıqrayla gitar. Ha, Elçin deyir ki, Elçin deyir, belə yerdə bir dənə gürcü mahnısı olmalıdır, deyir. Ha! O, canlı yayım, gəlsə reklama, gəl ya, gəl ya. Can qaqa, gəlsə. BBC-də həm də, CNN-də həm də. Ha, Emildir, ha bax. Aa, Kakraz gəlibdir. Uşaqlar, dayanın. Aya, aya, Ruslan, ay Ruslan. Dayanın bir dəqiqə. Ruslan, ay Ruslan. Ruslan, haradasan? Emil, bir dənə getmə. Ruslan, bir də, Emil, bir dənə Ruslana informasiya versə. O kontakt məsələsinə kontrakt. Kontrakt. Can qaqa gəlibdir, Kakrazla vaxtımız yoxdur. Desa, desa. Gelmişəm də prosta deyib ki, kak edə moždur. Balakənli. Bir dənə desa, desa, paparazzi, mənim vaxtım yoxdur. Tez elə. Hop! Get. Anket, bax, bir dənə ona dedən nətər oluram situasiyada. Biraz da dərinə informasiya verir. Söz sözdür, bir dənə danışma gəlir. Allah, gəldim uşaqlar məni bağışlayın, getdi dəfə gəldim. Sənin qalırmış yerlər. Amma inanırsınız, sizin üçün qədər adamlar qırmışam. Adamlar. Ha! Ha sənə? Qaqası, niyə tək buraxırsan hələ? Səsi çıxdı olmur. Ura, kimin? Elçinin mi? Adını de də Səbinə. Səbişka, koşka! Uşaqlar, sizə bilsən nə eləyəcəm? İndi səsimə baxın, mənim səsimə baxın. Səsimə baxsanız. Həyat evidir ya bina, həyat evi, həyat evi. Uşaqlar, indi bax. Abra bax. Gözlə. İndi bax. Dağıstana xırçın xeyrəsiyədir gerçekidir. Geçin al hayvata, Maxagi Maxaçkala. Heço, heço, aziyat, buna day versin hayat. Heço, heço, aziyat, buna aday versin hayat. Bravo, ha. İndi bura bax. Madina gəlsin. İndi baba, смотрите, смотрите, смотрите по-братски. Снег летит, как птичья стая, улыбнусь и снег растает, потому что я влюблен. Ne, o dal nədən var? Yo, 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 yo. Потому что, потому что я влюблен, я qocaltdım mahnı. Самая суперская mahnı это Мадина Ахамсу Тервина. Мадина, Мадина, Ахамсу Тервина, айдер, ясна. Садар кета села, Мадина, Мадина, Geniala, Koreala, insan Madina. Kimdir o? Emildir. Nə oxuyaq Elçindir? mahnılar var, bildiğim mahnılar var. Heç bir mənası yoxdur, başınızı, vaxtınızı itirməyin. Ты же видишь, хорошо играем, qəşəng eviniz var, çox sağ ol. Gəl qonağımız ol. Uca oynayıram burada, oyna, oyna. Başqa nə mahnısı oxuyaq? Siz deyin, biz də oxuyaq. Aytən Hüseyin, aha, mən avaram, hələ Kanzaruxal, nə danışım? Assalamu aleykum, biz Qazaxıstan, salam aleykum. Ramilə bir sualı var, hamı kimi vəhş rəqs etmir, yavaş-yavaş və ləzzətlə rəqs edir. Haradasa görüb ya özü keyfi eşidir. Nikonu, ay Rüfət dedim də tanıyıram da, hə. Bu Sami Atkuda, Future Meskov. Hala, hala, hala. Qaqa, rəqs eləyin də. Uşaqlar, sizə bir dənə romantik mahnı gəlir, Elçinin bəyəndiyi. Gönlümden geçemedim sevgilim, sözlerimden vazgeçemedim. Nice geceler uyumadım güzelim, senin için divaneyim. Yollara düştüm derdim, nerelerdesin be sevgilim? Nerelerdesin, nerelerdesin? Nerelerdesin be sevgilim? Nerelerdesin, nerelerdesin? Hani neredesin be sevgilim? А вот это слышали? Давай пойдем с тобой туда, где нет ни снега, ни дождя. Нет, не получилось. Алынма. Fikir, fikir. Beni düşündürür. Həyat, anlamız. Deyirəm də Elçini bəyənən yaxşı olar mahnı. Hə, oh, oh, gözəl sözlər. Of, super. Le, ответь. Что случилось? Лёля, вот. Necə? Eşidirsiz Elçin nə deyir? Əvvəlki çeçenlərə çatmırsınız. Hop! Səni düşünmədən dünyanı dar sənə nə olar? Qınama sevgilim məni gecələr yatmaya almaz hər zaman bir. Abi nə danışır? Bağışlamı yarım səhvim. Nə? Abi nədir? Kim ifa edir və mahnının adı? Nədir? Adını bilmirəm. Bərfinimdir mahnının adı. Rəqs eləyir. Rəqs eləməyə xod yox hələ ki. К Новому году хоть будете в Москве? İnşallah, дай Бог. Dayı, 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 dayı. Ha, dayı ne? Nasıl? Verə bilirsən bir cümle? Dayı, dayı. Oxuyursan sən? По-братски, oxuyursan, по-братски. So hey, dari duri, dari duri, dari du, dari du, dari du, dari, Çengerotsu Ingorshi boshirashi amura suilia Darias koli shemzeba, Darias koli dawa Shemzeba, shemzeba. Oy day day da, oy day day da, oy da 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 hoy. Şemsene selam, derge selam, dare parte ta ta, dare dare ta, hoppa dare dare dare, hoppa dare dare dare. Neyse. Değerli sof sevgili mühabbetimde ha? Kim? Ali super молодец. Конечно, слушай, canlı. Ребята, uşaqlar, axırda suallarımızı verin, canlı yayımı bağlayırıq. Çünki uje canlı yayıma gələn, Ramil gəlməyəcək, menecer də gələ bilməyəcək. Suallarınızı verin, bağlayaq. Şəkilsən, şəkilsən, nəsə bilmirəm, ilişmə mənə. Nə danışırsınız, ay bala siz? Aytan Hüseynli Ramilə, Saxurdan tanıyırsınız. Bu da mənim sualım olsun. Saxurları bəli, bəli tanıyır. Vay, какой стишка. Vahid Ayubov, да, да, да. А не можете читать на русском? Конечно, конечно, проблема. Даже, брат, посмотришь мое видео? Да, да, посмотрю, Джейм, Спасибо, Dilişka, спасибо. Qaqa, Ramil çağırdı gəlsin, gəlməyəcək. Uşaqlar, gəlin bir də axırıncı mahnı ilə sağollaşaq. Nə mahnısı gəlsin? Heç oxumadınız. Ne də? Hayır. Я хочу лично увидеть. Лично хочешь увидеть? Позвони мне лично. Мой папа генерал, звони мне в директ. Директ. Мне номера везде есть. Nəsə bir gələn dəfəki canlı yayında görüşərik inşallah. Всё. Çox sağ olun ki bizimlə qaldınız. Soçlu və soçlu. Ha. И короче. Bax, o sözünə görə səni bloka salıram. Всё, uşaqlar, bizi görmək istəyirsinizsə, şad günlərdə, toylarda, yaxşı əhval-ruhiyyə olan vaxtı mən sizə dedim. Bakıda 300, rayonlara gediriksə o adam başı 100 eləyir. Eşitdinizmi məni? Eşitdiyinizə görə çox sağ olun. Ребята, мы уже уходим. Прямая трансляция, я думаю, что всем понравилось. Короче, мы на свадьбу в Баку едем 300 манат, а хотите, если кого-то там на свадьбу, там в другие города, например, там, ну, Дербент, там, не знаю, там туда-сюда, разные города, короче. Пишите мой номер и, может, что-нибудь сделаем для вас. Спасибо всем, что были в трансляции. Я надеюсь, что я сниму новый влог в Белокане. Вы увидите, я вам покажу наш Белокан, где мы сняли Мадину, где не сняли. Хорошо? Все будет хорошо. Ла-ла-ла-ла-ла. Куда бы ты ни шел. Все. Спасибо всем, что были с нами. Çox sağ olun ki bizimlə idiniz. İnşallah canlı yayımlar olacaq, olacaq. Özünüzə. Hara? Oxusana o mesajları. Hansı? Hanı? Harda? 4 nəfər də, 4, 4. Soçlu 4. Yaxşı mı? So, onları уже WhatsApp-da direktimə yazarsınız, suallarınızı verərsiniz. Yaxşı. Gecəniz xeyrə qalsın, öpürəm sizi, özünüzə yaxşı baxın. Пока.